Kanalımızı hoş gördük dostlar. Yine ben Firozem. Bugün e, Ukrayna meseleli Rus yazıcısı Nikolay Vasilyevich Gogolun palto e, Palta Povestini seçmişim sizin için. <laughs> Bu povestin orijinal dilde, Rus dilinde adı Şuneldir. Azerbaycan dilinde böyle tercüme edilir. Bilmiyorum neye göre. Daha asan olsun diye. Ben palto diyeceğim. E, Nikolay Vasilievich Gogol dünyada əslən ölü canlar əsərlərlə tanınıb və məşhurdur. Ölü canlar dünya klassikləri ilə hesab edilər. Poltopov istisə kiçik həcimlə bir əsərdir. Məsələn 1841-ci ildə yazılub. Əsərin baş qəhrəmanları kiçik insanlar və böyük insanlardır. Bu şəkillər insanlar, sadə xalqın nümayəndələri Böyük insanlar isə vəzifə sahibləridir. O vəzifə sahibləri ki özlərindən vəzifəcə böyük insanların qarşısında boynaydıqları, yal saxlandıqları halda öz güclərini kiçik insanların üzərində, ə, yəni sadə ə, insanların üzərində göstərirlər. Onlar alçaldılar, təhqir edirlər. Əsərin baş qəhrəmanı Akaki Akakiyevich başmaçıkindan belə kiçik və sadə insanlardandır. O Petersburgun dövlət idarələrinin birində kağızların iznini köçürdür. İşlədi, idarədə iş yoldaşları onunla köbə zərapatlar edirlər. Ona sataşırlar. Onu al çaldılar, gətirib kağızlar onun qarşısına atılıb onun iznini köçürtsün. O isə heç kimə cavab verə bilmir, çox ə, üzü olan bir ə, və sakit bir insan olur. Lakin işini oğlanla başla görür. Hətta ə, evə bəzən kağızlar və məktublar gətirir. Axşam oların üzünü köçürdür və ə, yatağına girib yatanda arzu edir ki, səbəh üzünü köçürməyə Allah ona yenə bir şey göndərər. <coughs> və gündə bir günündə Son Petroburg e, günlərindən Başmaşkin e, işə gedəndə hiss edir ki, onun çin və boyun nahiyələrində ağrı var. Ona görə ki, e, paltosu çox köhnələr e, və çin nahiyələri və boyun nahiyəsinin parçası artıq e, o qədər nemdəş olub süzülüb ki, oradan e, soyuq bütün bədənini şilləyir və o Belagara gəlir ki, e paltoсун dərziyə versin. O süzülən hissələrinə yamaq vorsun. Və o Petrovich adında bir dərziyə yana gəlir. E dərziyə paltarı baxıb deyir ki, artıq o qədər köhnəlib ki, çətinki tikiş tuta, mən buna ə, yamaq vura bilmərəm. Və o Akakiya e teklif eder ki gel teze bir palto tikim 120 rubol emek hakkı karşılığında lakin akakinin illik maaşı 400 rubol olur ve 120 rubol yeni palto vermeye gücü çatmır ve o iki hafta boyunca dərsin evinə gəlib gedir. Onu razı salmağa çalışır ki, bəlkə qiymətdə biraz endirəmətsin və ə, uzun süren danışıqlardan sonra 8 rublə razılaşdılar. Lakin Aka kinin heç ə, 80 rublu da yoxdur. Və o belə qərarə gəlir ki, ə e, gündəlik xərclərinə biraz qənaət etsin. Məsələn, axşamlar e, yemək yeməsin, çay içməsin, e, şam yandırmasın. Hətta işdən evə gələndə e, bütün paltarlarını soyunur və evdə e, xalatla gəzir ki, paltarları yumaq üçün e, çamaşırxananaya əlavə xərci çıxmasın və beləliklə 2 e, ay boyunca o e, 80 rublu bir təhər hmm, e, yıkabilir ve və dərzi ilə onun e, e, yeni paltosu için parça ve astar seçmeye gedirlər. Ve nəhayət iki aydan sonra Akakinin e, təzə paltosu hazır olur. Onu e, giyinib eve gelir. günün qabağında e, təzə paltosuna baxır, onu e, şkaftan asır ve yanına da köhne paltosunu asır. İkisini müqayis eder. Ee, təzə paltosunu giyinib sevinçlə və fərəhlə evdə gəzir. Və ertesi gün təzə paltosunu giyinib işə gedir. On əlində təzə palto görən iş yoldaşları onun başına yığılırlar. Hamısı hmm. paltonu tərifləyir. Və e, Akakiye deyirlər ki, hmm. hazaparto münasibəti ilə bizə bir qonaqlıq verməlisən. Lakin Akake bütün pulunu paltoya verdiyi üçün ə, onların bu sizin qarşısında utanır və bu anda şöbə müdürü deyər ki, bu gün həm də mənim ad günümdür və mən ə, hamınızı bu axşam evimə qonaq dəvət edirəm. Həm mənim ad günümə qeyd edərək, həm də Akake'nin tezapaltosunu ee, Ve işten sonra Akaki eve gelip giyinip kecinir. Teze da giyinip şöbe müdürünün evine yollanır. Ee, Meclis çok şen keçir. Ee, bütün iş yoldaşlarıyla birlikte eğlenirler. Geç saatlerde e, Akaki artık e, hiç kime demeden meclisi e, terk edir ve e, eve gitmek ister. Lakin o e, Kalinka körpüsünün üstünden geçen de onun karşısına iki e, serhoş adam kesir ve onlardan biri e, Akakinin paltosunu hasına yapışıp kışkırır ki, bu ki mənim paltomdur ve zorla paltonu onu elinden çıxardı, kaçıp giderler. ve Akaki e, e mat -matel onların Arxasınca baxır. Ətrafdan kömək ə, axtarsa da, ə, gecə vaxtı olduğu üçün ə, ə, ətrafda insin sonmur və o körpəşman kədərli halda üşüyüşə evinə qayıdır. Və bu hadisəni ev sahibəsinə danışır. Ev sahibi sonra məsləhət görür ki, səhər polis idarəsinə gitsin və ə, paltosunu itməklə bağlı bir ərsə versin. Və demələr ki, bir həftə boyuca Akaki polis və digər istansiyalara gedir, ərsələr yazır, onun qab olduğuna düşmək istəyir və amma heç bir nəticə almır. Və axırda Ə e, e, nəhayət bir məmurun e, qəbuluna yazıla bilir. Həmin məmur onu 2 saat qapı ağzında gözlədəndən sonra qəbul edir və Akaki ona, "Hadi sənə danışır ki, mənim e, Kalenka körpüsünün üzərindən keçəndə iki şəxs paltomu olmurmuyub və mən e, bunla-aqədər polislərinəsinə və bir neçə digər İstansiyalara məktub yazmışam. Amma mən paltomu hələ də tapa bilməyib və onun bu sözlərini işidən məmur dəli olur, onun üstünə qışqırmağa başlayır ki, sən bir paltodan ötürü necə cürət edib falan məmuru narahat etmisən. Sənə falan məmura məktub yazmışam və səyirəm və onu təqdir edir. Ən layiq sözlərdir və Hmm, Akaki'de pert olur ve o memurun otağından çıkıp eve gelir ve o e, teklif edici sözlerine alayık sözler o kadar yüreğine salır ki hastalanır. E, Yorgan döşeye düşür. Kızdırması galkar ve 10 gün sonra hmm, ölür. Oylanan sonra ona kalan Birca niyazı yazmaq üçün istifadə etdiyim quş lələyi, bir topa kağız, 3-4 dənə şalvar düyməsi, 3-4 çörək bir də birdən köhnə palto olur. Akakiyenin uzun müddət Akakiyenin uzun müddət işə gəlmədiyi üçün şöbə müdürü işçilerden birini ona evine gönderir. Ev sahibisidir ki o bir neçey gün bundan evvel öldü. Ve Akaki'nin ölüm haberini işiden şöbhe müdürü öyle hemen gün onun yerine başka bir işçi tapar. E, Akaki'nin ölümünden çok e, kısa bir müddet sonra bütün Petersburg'da şaya yayılır ki biz Kalinka Körpüsü e, ərazisində bir ruh peydalanıb və onun sallan qarşısını kəsil olan ənilər zorla paltolarını çıxarıb çıxarır ki bu mənim paltondur və uçur gedir. Hə, günlərin bir günü deməli Akakiyə nalayiq sözlər deyib onu təhqir edən həmin məmur bir gecə kefəkök aldı. Payiton da meşrugasının yanına giderken Akakin'in ruhu onun e, karşısına çıkar. Ve hemen memurun paltosunu payitosunu e, zorla çıkardır ki bu mənim paltomdur ve uçur gelir Ve eser böyle yakınlaşır. Hmm, böyle bir kaderli eser. Hmm, Mənə demişdilər ki, biz də kədərlər sərlər danışmırıq. E, amma bu əsərin mövzusu həyatdan götürülüb. Yəni olmuş bir hadisədir və bu hekayəni Gogola, e, Puşkin danışıb. Lakin Puşkin danışdığı e, hekayədə əşya palto yox, e, tüfənq olur. Amma Gogol onu palto ilə əvəz edib belə bir povest ərsəyə gətirir. Nikolay Vasiljevich Gogolun Ah, paltop podcast və öləcənlər səhifəsindən başqa ə, bir dəlinin xatirə dəftərləri, burun hekayəsi, bir də ə, müfəttiş komediyası var. Hətta müfəttiş ə, komediyası mənə Türkiyə ilə aktyor Kemal Sunal'ın bir ə, filmini xatırlatdı. Saxta bələdiyyə rəisi, bəlkə xatırlavirusuz ə sanki həmin filmin ssenarisini ssenarisi müfəttiş komediyasından onun əsasında ə, yazılıb kimi hiss elədim mən. Palto Poveste haqqında bu qədər. Siz də əsəri oxusaz, təsüratlarınızı şərhlər bölməsində yazarsınız. Bu gün üçün bu qədər. Sizə xoş mətalələr arzu edirəm. Hələlik.